Cəlilabadda 3 uşağı ilə birgə itkin düşən qadın tapılıb. Polis əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində qadın və uşaqları Bakı şəhərində tapılaraq ailəsinə təhvil verilib. Qeyd edək ki, Cəlilabad rayonu Ləzran kənd sakini 1995-ci il təvəllüdlü Şəfəq Əliağa qızı Kərimova mart ayının 23-də axşam saatlarında 3 az yaşlı övladı ilə birlikdə yaşadığı evdən çıxaraq bir daha geri qayıtmamışdı. Saatlıda balıq tutan şəxsi elektrik cərəyanı vuraraq öldürüb. Saatlı rayonunun Qaranuru kənd sakini 1987-ci il təvəllüdlü Amil Müzəffəroğlu Səmədovu balıq tutarkən elektrik cərəyanı vuraraq öldürüb. Faktla bağlı araşdırma aparılır.